Salam hörmətli kanal izləyicilərimiz. Bu gün sizlərə Binəqədi qəsəbəsində tam təmirli dörd otaqlı bir həyət evimizi təqdim edəcəyik. Gülistan küçəsindədir. Daxilə baxaq həyətinə və içinə baxaq. Evin ümumi 3 sotdadır. Baxın, geniş bir həyəti var. Həyət çox böyükdür. Ümumi 3 sotdadır. Evimiz budur. Tam təmirli, 4 otaqlı həyət evidir. Görürsüz, həyətin müəyyən hissəsi e, təmirlə döşənilib, müəyyən hissəsi isə yaşlılıq üçün e, belə bir də boş buraxılıbdır. Evimizin görüntüsünə baxaq. Evimiz budur. Bir neçə də səbəsində yerləşir. Daxil olaq, içinə baxaq. Bizal azı evin girişindəyik. Daxil olaq, otaqlara baxaq. Girişdən solda e, geniş bir zalı var. Zalın baş tarafında burada TV stand için figur yığılıb. olan bir evdir. E, Temir ama yenidir. Yani e, yaşayışlı evdir, yeni təmirli bir evdir. Təzili olarak satışa çıxarılıb. 3 sotdadır, haradasa 140 kvadrat metre dikili sayısı var. 4 otağlı, tam təmirli həyat evidir. Baxaq e, bir daha konu otağının görüntüsünə. Sağ tərəfdə mətbəx yerləşir. Baxın, bura mətbəxdir. Mətbəxin həyətə baxışı var. Dəhlizin baş tərəfində 2 dənə yataq otağı var. İlkincə mən sol tərəfdə burada bir otaq var. Həmin otağı da göstərim. Bura da yataq otağıdır. Baxaq, müəyyən əşyalar yığılıbdır. Bura yataq otağıdır. Və dəhlizin baş tərəfində də 2 dənə yataq otağı var. E, sol tərəfdə olan hissə bura əsas yataq otağıdır. Kombi xətləri çəkilib, görürsüz. Suyu, qazı, işığı daimidir. E, evdə deməli kamera müşahidə sistemi var. Geniş həyəti var. Sağ tərəfdə isə e, deməli baxın belə bir gözəl e, uşaq otağı var. Görürsüz, çox gözəldir. Mebelləri yığılıbdır. İş masası Burda şkaf yığılıbdır, yatağın baş tərəfində çox gözəl bir büfe otağıdır. 3 sotda 140 kvadrat metr 4 otağlı bu ev 65.000 manata satışa çıxarılıbdır təcili və burda sanitar qovşaq var, tam hazır vəziyyətdə, tamam tualet birlikdədir. Aksessuarlar yığılmış, tam hazır vəziyyətdə sanitar qovşaq var. Binəqədə qəsəbəsində yerləşir. Qiymət 65.000 manatdır. E, Ola bilsin müəyyən razılaşma da olacaq. Ekranda aşağıda nömrələr görəcəksiniz. Həmin nömrələrlə əlaqə saxlayarsınız.